Sizdən xahiş edirəm. Sizə yalvarıram. Mən iki uşağım var. Bir dənə mənə əlaqə saxlayıb. Bir də üzümlə söz deyəsəm. Vallahi böyük bir iş də istəmirəm sizdən. Xahiş edirəm, bir dənə mənə yığın, yalvarıram. Qardaşım da yazmışdım sizə. Sizə qurban. Mən də köməyə ehtiyacım var. Xahiş edirəm bir ana kimi. Bir Azərbaycan xanımı kimi. Qurbanlarım sizə görürüm, TikTokda baxıram, çox insana yardım edirsə. Allah razı olsun, Allah sizin köməyiniz olsun. Allah sizə həmişə dayaq olsun. İnansız, Qurana and olsun, mənim də ehtiyacım var. Bax, kirayə qalıram. Gəlib çəkə bilərsiniz, baxa bilərsiniz. Allah and olsun, bizim evdə yanacaq yoxdur. Uşaqla qalıram, soyuqda ev elə-elə kifliyib nə gündə. Çox xahiş edirəm, mənə də yardım əli uzadın, nə olar. Bir gün işləyirəm, bir gün işləmirəm, iş yoxdur, indi qışın günüdür.